Hörmətli Şeyx Həzrətləri, hörmətli din xadimləri, xanımlar və cənablar, əziz dostlar, ilk növbədə Şeyx Həzrətləri, mənim haqqımda dediyiniz xoş sözlərə görə sizə minnətdaram. Eyni zamanda digər çıxışlarda səslənən fikirlərə görə də minnətdarlığımı bildirmək istəyirəm. Əslində bu çıxışlar və bu səslənən bu fikirlər bizim birliyimizi bir daha göstərir. Azərbaycan cəmiyyətinin birliyini göstərir. Bizim birliyimiz reallıqdır və müstəqil Azərbaycanın ən böyük sərvətlərindən biri də ondan ibarətdir ki, Azərbaycanda yaşayan bütün xalqların nümayəndələri, bütün dinlərin nümayəndələri rahat yaşayırlar, bir ailə kimi yaşayırlar, bütün hüquqlardan istifadə edirlər. Heç vaxt Azərbaycan tarixində dini, yaxud da ki, milli zəmində ayrı seçkilik, yaxud da ki, qarşı durma olmamışdır və əminəm ki, olmayacaqdır. İctimai, siyasi quruluşdan asılı olmayaraq, bütün dövrlərdə Azərbaycanda yaşayan bütün xalqlar bir yerdə olmuşlar. Və bugünkü mərasim bunun əyani sübutudur. Əminəm ki, bundan sonra da Azərbaycanda millətlər arası, dinlər arası münasibətlər bu sağlam zəmində inkişaf edəcək və bizim birliyimiz artacaq, gücümüz artacaq. Bugün Azərbaycan güclü dövlətdir və bizim gücümüz təkcə iqtisadi nailiyyətlərlə ölçülmür. Bizim cəmiyyətimizin çox sağlam dayaqları vardır. Bu dayaqlar tarix üzərində qurulubdur, dərin mənəviyyət üzərində qurulubdur. Qarşılıqlı anlaşma, qarşılıqlı dəstək üzərində qurulubdur. Və hesab edirəm ki, bizim təcrübəmiz bir nümunə olaraq artıq dünyada öyrənilir. Və Azərbaycanda vaxtaşırı keçirilən mötəbər beynəlxalq tədbirlər xüsusilə dini və milli dözümlülüklə bağlı olan tədbirlər bir daha bunu göstərir ki, müxtəlif bölgələrdən, diyarlardan gələn qonaqlar vurğulayır ki, Azərbaycanda bu nəsmətlər ən yüksək səviyyədə qurulmuşdur. Bizim üçün isə bu təbiidir, çünki bu bizim həyat tərzimizdir, başqa cür ola da bilməz. Ancaq bəzi hallarda, başqa ölkələrdə yaşanan olaylara nəzər salaraq görürük ki, heç də hər yerdə belə deyil. Ona görə bir daha bütün bu əldə edilmiş nailiyyətləri düzgün təhlil edərək, deyə bilərik ki, bu bizim böyük sərvətimizdir, böyük xoşbəxtliyimizdir. Biz bu dəyəri qorumalıyıq və qoruyacağıq. Dövlət öz tərəfindən, öz üzərinə düşən vəzifələri icra edir. Çox şadam ki, bütün dini icmalar, dini konfessiyalarda bu sahədə vahid mövqedən çıxış edir. Bugünkü iftar mərasimimiz ənənəvi xarakter daşıyır. Mən artıq 10-cu dəfədir ki, prezident kimi bu mərasimdə iştirak edirəm. Bu ənənəni Ulu Öndər Heydər Əli və Şeyx Həzrətləri qoymuşlar. Artıq Şeyx Həzrətləri dediyi kimi, bu da unikal bir təcrübədir. Çünki Azərbaycanda din-dövlət münasibətlərinin düzgün istiqamətdə inkişafı üçün bu mərasimlər çox lazımdır. Və hər bir sahədə olduğu kimi, Ulu Öndərin qoyduğu ənənələr yaşayır, davam edir, o cümlədən bu sahədə. Və din-dövlət münasibətlərinin düzgün zəmində qurulması hər bir dövlət üçün önəmlidir. Xüsusilə gənc dövlətlər üçün, xüsusilə tam başqa bir ictimai quruluşda yaşamış, ateist şəraitində yaşamış dövlət üçün bu münasibətlər demək olar ki, sıfırdan qurulmalı idi və quruldu da. Və əlbəttə ki, bu münasibətlərin düzgün istiqamətdə inkişafı bizim gücümüzü daha da artdı. Cəmiyyətdə mövcud olan sağlam ab-havanı yaratdı və gələcək üçün gözəl imkanlar yaratdı. Azərbaycan çox milli dövlətdir, çox konfessiyalı dövlətdir. Bu bizim böyük sərvətimizdir. Biz bu sərvəti qoruyuruq və qoruyacağıq. Və Ulu Öndər Heydər Əliyevin
bu sahədəki təşəbbüsləri xalq tərəfindən, dindarlar tərəfindən yüksək qiymətləndirilmişdir. Şeyx həzrətlərinin fəaliyyətini xüsusilə vurğulamaq istəyirəm. Şeyx həzrətlərinin Azərbaycanda çox böyük hörməti vardır. Qafqazda çox böyük hörməti vardır və vaxtaşırı Şimali Qafqaz respublikalarının müftiləri ilə görüşlər əsnasında bir daha mən görürəm ki, nə qədər Şeyx həzrətlərinə böyük inam və hörmət vardır. Nəinki Qafqazda, MDB məkanında Şeyx həzrətləri tanınmış dini liderdir və təsadüfi deyil ki, o MDB Dinlər Arası Koordinasiya Şurasına həm sədrlik edir. Dünya miqyasında bizim bölgədə Şeyx həzrətlərinin fəaliyyəti çox uğurludur və bizim dövlətimizin maraqlarını təmin edir. Və bir daha, bax, bu unikal vəziyyət onu göstərir ki, Azərbaycan düzgün istiqamətdə inkişaf edir. Azərbaycanda hər bir istiqamət üzrə düşünülmüş siyasət var. Hər bir məsələ ilə bağlı konkret yanaşma mexanizmləri, yanaşma prinsipləri vardır. O cümlədən ictimai proseslərlə bağlı, o cümlədən dini siyasətlə bağlı. Və təsadüfi deyil ki, müstəqillik dövründə Azərbaycanda 2000-ə yaxın məscid tikilmişdir. Son 10 il ərzində 140-a yaxın məscid tikilmiş, 80 məscid isə əsaslı təmir edilmişdir. Digər dinlərin dini ocaqları, məbədləri təmir edilir, tikilir, artıq burada deyildi. Yəni, bu sahədə heç bir ayrı seçkilik yoxdur. Mən tam əminəm ki, öz dininə insanlarda olan hörmət başqa dinlərə olan hörmətdən başlayır. Və bu unikal atmosferanı biz düzgün qiymətləndirməliyik, qorumalıyıq. Eyni zamanda dünyada təbliğ etməliyik. Azərbaycan haqqında dolğun məlumatları dünya ictimaiyyətinə çatdırmalıyıq. Deyə bilərəm ki, son illər ərzində Azərbaycanla bağlı olan reallıqlar dünya ictimaiyyətinə çatdırılır. Azərbaycanla bağlı olan dünyada gedən fikirlər müsbətdir. Bizim beynəlxalq nüfuzumuz artır və əgər belə olmasaydı, dünya birliyi bizə böyük etibar göstərib BMT Təhlükəsizlik Şurasına üzv seçməzdir. 155 ölkə bizə inandı, bizi dəstəklədi və bu beynəlxalq aləmin mütləq əksəriyyəti deməkdir. Azərbaycanda əlbəttə ki, əminəm ki, gələcəkdə də bütün ictimai proseslər, o cümlədən dini siyasət düzgün istiqamətdə inkişaf edəcək. Biz elə etməliyik ki, bizdən sonra gələn nəsil də milli ruhda tərbiyə alsın, vətənpərvərlik ruhunda tərbiyə alsın. Milli mənəvi dəyərlər əsas olmalıdır gələcək nəsillər üçün. Çünki bizim dövlətimiz milli dəyərlər üzərində qurulubdur. Biz müstəqil dövlətik, demokratik dövlətik, dünyəvi ölkəyik. Eyni zamanda bizim dövlətimiz çox güclü əsaslar üzərində, ənənələr, milli dəyərlər üzərində qurulubdur. Bu dəyərlər bizi xalq kimi qoruyub saxlaya bildi əsrlər boyu ki, biz başqa dövlətlərin tərkibində yaşamışıq. Bu dəyərlər öz dini bayramlarımıza olan münasibət, öz adət ənələrimizə olan hörmət, bütün bu amillər nəsildən nəsilə keçməli və davam etməlidir. Və mən çox şadam ki, bizim gənclərimiz də milli ruhda tərbiyə alır, vətənpərvərlik ruhunda tərbiyə alır və vətən sevgisi hər bir insan üçün, xüsusilə gənclər üçün əsas olmalıdır. Burada qeyd edildiyi kimi, Azərbaycanda multikulturalizmlə bağlı keçirilən tədbirlər artıq dünyanın diqqətini cəlb etdi. Multikulturalizm anlayışı nisbətən yeni anlayışdır. Ancaq bu anlayışın mahiyyəti əsrlər boyu Azərbaycanda mövcud olmuşdur.
Yani bu bizim normal hayat tarzımızdır. Başka cür ola da bilmez. Ona göre Azerbaycan'da bu mevzuyla bağlı geçirilen mütebet tedbirler tabidir. Azerbaycan'da Şeyh Hazretlerinin teşebbüsüyle bir neçe yıl bundan evvel dünya dinlerinin liderlerinin zirve görüşü geçirilmiştir. Humanitar forumlar geçirilir. İkinci dəfə beynəlxalq mədəniyyətlər arası diyalog forumunun keçirilməsi də çox əlamətdar hadisədir. Çünki bu artıq yeni ənənəyə çevrilmişdir. Və bu tədbirlərin özlüyündə keçirilməsi və açıq fikir mübadiləsinin aparılması müsbət haldır. Çünki ilk növbədə Azərbaycanın timsalında dinlər arası, millətlər arası münasibətlərin necə uğurla tənzimlənməsini hər kəs müşahidə edə bilər. Eyni zamanda bu forumlarda açıq şəkildə aparılan fikir mübadiləsi insanları birləşdirir, yaxınlaşdırır. Bəzi hallarda mövcud olan anlaşılmazlıqları da aradan götürür. Və eyni zamanda göstərir ki, birlikdə bütün xalqlar, bütün dinlər birlikdə yaşaya bilər. Əgər radikalizma yol verilməsə, əgər radikalizmin qarşısı alınarsa, əgər diskriminasiya, ksenofobiya, islamofobiya, rasizm, faşizm kimi 21-ci əsr üçün məqbul olmayan anlayışlar aradan götürülərsə və əgər dünya siyasətçiləri bu məsələlərlə bağlı öz qəti mövqeyini ortaya qoyarlarsa, qısa müddət ərzində bu sahədə sağlamlaşma gedə bilər. Ancaq əfsuslar olsun ki, bəzi hallarda biz bunun əksini görürük. Görürük ki, daha çox bəzi hallarda ayrı seçkiliyə rəvac verilir. Milli, dini zəmin üzərində qərarlar qəbul edilir. Bəzi xalqlar diskriminasiyaya məruz qalırlar. Multikulturalizmlə bağlı fikirlər səslənir ki, multikulturalizm iflasa uğradı, multikulturalizmin gələcəyi yoxdur. Bu çox zərərli fikirlərdir. Mən bu barədə bir neçə dəfə öz fikirlərimi bildirmişəm. Bir də demək istəyirəm ki, multikulturalizmin dünyada çox müsbət təcrübəsi vardır, müsbət əlamətləri vardır, ünvanları vardır, onların biri də Azərbaycandır. Və Azərbaycanın timsalında biz bu münasibətlərin necə düzgün həll edilməsini görə bilirik. Ona görə gələcəkdə də Azərbaycanda bu kimi forumlar keçiriləcək. Azərbaycan bugün bölgənin iqtisadi mərkəzinə çevrilmişdir. Siyasi proseslərin gedişatında bizim böyük rolumuz var, təsir imkanlarımız var. Eyni zamanda Azərbaycan bugün humanitar sahədə də bölgənin mərkəzidir. Xüsusilə dinlər arası münasibətlərin qurulması ilə əlaqədar bizim təcrübəmiz çox müsbətdir. Bakı prosesi haqqında Şeyx Həzrətləri öz çıxışında söylədi. Bu da Bakıda baş vermiş hadisədir. 2008-ci ildə bu proses başlamışdır. İlk dəfə olaraq İslam Əməkdaşlıq Təşkilatı və Avropa Şurasına üzv olan ölkələrin nazirləri bir araya gəldilər və birgə sənəd qəbul edildi. Ondan sonra müxtəlif tədbirlər keçirilmişdir. Azərbaycanın unikal siyasi imkanları da bu prosesin Bakıda həyata keçirilməsinə də əlbəttə ki, xidmət etmişdir. Çünki biz həm İslam Əməkdaşlıq Təşkilatının, həm də Avropa Şurasının üzvüyük. Hər iki təşkilatda çox fəalıq və dinlər arası, mədəniyyətlər arası, qitələr arası körpü rolunu oynayırıq. Ancaq bu coğrafi vəziyyət, əgər ciddi siyasət olmasa, əlbəttə ki, çox böyük əhəmiyyətə malik deyil. İş burasındadır ki, Azərbaycanda reallaşan böyük layihələr, energetika, nəqliyyat, infrastruktura sahələrində reallaşan layihələr, humanitar sahədə reallaşan təşəbbüslər, bax, Azərbaycanı bu bölgənin mərkəzinə çevirmişdir. Bu böyük şərəfdir.
Eyni zamanda büyük məsuliyyətdir. Çünkü artık bu dediğim meselelerle bağlı Azerbaycan'ın mövqeyindən, yanaşmasından ve adımlarından çok şey asılıdır. Biz bu məsuliyyətə hazırız, bunu öz üzerimize götürmüşük ve eminim ki bu məsuliyyəti büyük şerefle aparacağız. Bir daha aziz dostlar, bu müqəddəs Ramazan ayında görüşməyimizi mən qeyd etmək istəyirəm. Bu ənənə yaşamalıdır və yaşayacaqdır. Bu ənənənin yaşadılması üçün hər bir Azərbaycan vətəndaşı öz səylərini qoymalıdır və biz cəmiyyətdə formalaşmış çox gözəl abhavanı qorumalıyıq. Müstəqil inkişafımızı təmin etməliyik, müstəqilliyin üstünlüklərini biz görürük və bugünkü mərasim və bu mövzu ilə bağlı burada səslənən fikirlər bir daha müstəqilliyin üstünlüyünü təsdiqləyir. Çünki müstəqiliyə qədər olan dövrdə belə mərasimlərdən söhbət gedə bilməzdir. Biz öz dini bayramlarımızı evlərdə, yaxınların əhatəsində qeyd edirdik. Bugün bizim dini bayramlarımız dövlət səviyyəsində qeyd edilir. Ramazan bayramı, Qurban bayramı, əsrlər boyu yaşatdığımız, ürəyimizdə saxladığımız Novruz bayramı bizim böyük sərvətimizdir. Azərbaycan xalqının böyük sərvətidir. Qarşıdan gələn bayram münasibəti ilə sizi, bütün Azərbaycan xalqını və dünya müsəlmanlarını təbrik etmək istəyirəm. Hər birinizə uğurlar, can sağlığı arzu edirəm. Sağ olun.